Gördü, hörmətli müştərilərimiz. Binə Safxozda 218 nömrəli məktəbin 100 metrəliyinə belə evimiz çıxıb satışa. Gözəl. Evin hər tərəfinə fırlanmaq olur. Altı qarajdır. Qarajın altında da 2 dənə əlavə otaq. Kombi otağına kimi. Gördüyünüz kimi çox hündür kürsülü evdir. Evimiz yerləşir Binə Safxoz 218 nömrəli məktəbin yanında. Yaşayışlı məhəllədir, gördüyünüz kimi. Gələn də koridor sistemində belə böyük koridordur. Sağ tərəfində böyük mətbəxdir. Yataq otaqları çox böyükdür. Santır qovşaqdır burada. Bir dənə yataq otağı yenə burada. Burada da yerləşir bizim zalımız, qonaq otağımız, hörmətli müştərilərimiz. Bu evimizin qiyməti çıxıb satışa 65 min manatdır. İstəyən olsa profildə nömrəmiz var, əlaqə saxlaya bilərsiniz. Allah satana da xeyir versin, alana da xeyir versin.